Rasyonat. Bizi tek koy. Mən bu dünyanı tərk edirəm və hamınıza bildirirəm ki, mənim bacım Anaya amansız qatil. Onun sonuncu məhv etdiyi insan mənim dünyalar qədər sevdiyim Zitadır. Bu dünyanı naçam tərk edən Dharmendra. Dünyanı gidip görüp geldim. Sen o dünyaya bir namus gittin. Bir namus da kaybettin. Rasyonat. Apar bunu. Növbəti dəfə səni ərinə qovuşduracam. Zita. Bilsəydin ərin səni nə qədər çox istəyir.
doğru.